Dövlət Sosial Müdafiə Fondunun Gəncə Şəhər Kəpəz və Nizami Rayon Şöbələrinin vəzifəli şəxslərinin qanunsuz əməlləri ilə bağlı fonddan daxil olmuş materiallar əsasında Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində həyata keçirilmiş təxirə salınmaz əməliyyat tədbirləri nəticəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Bu barədə Baş Prokurorluq məlumat yayıb. Aparılmış istintaq əməliyyat tədbirləri ilə fondun Gəncə Şəhər Nizami Rayon Şöbəsinin sosial sığorta sektorunun baş məsləhətçisi vəzifəsində işləmiş Ələkbərov Elçin Qoşqaroğlunun həmin fondun Gəncə Şəhəri Kəpəz şöbəsinin müdiri vəzifəsində işləmiş Qəmbərov Arif Rəşadoğlu və pensiya təyinatı sektorunun müdiri Eminova Səmaya Zakir qızı ilə birlikdə ayrı-ayrı şəxslərə saxta sənədlər əsasında pensiya təyin edilməsi müqabilində 5 nəfərdən ümumilikdə 23.500 manat məbləğində pul alıb, həmin vəsaiti öz aralarında bölərək şəxsi ehtiyaclarını sərf etməsinə, eləcə də öz qulluq mövqeyindən istifadə edərək fonda məxsus 19.280 manat məbləğində pul vəsaitini israf etməsini əsaslı şübhələr müəyyən edilib. Daha ətraflı oxu azın təqdim etdiyi növbəti materialda.